Qaxac bizə ulu babalarımızdan qalan gözəl bir qida növüdür. 6 uşaq olmuşuq evdə. Hər uşağa bir dənə qaxac düzəltirdi atam payız gedəndə. Demək, may ayına kimi, qoyunlar dağa gələnə kimi biz həmin o 6 qaxacdan istifadə edirdik. Bütün yumaqları onunla istifadə olunub evdə, hər şeyə. Demək, indi saymaqla qutarmaz, onu quru ətlə, əvvəlikli sıyıqdan başlamış, nə bilim, çoxdur, laf çoxdur yeməkləri. Bu qaxac ətindən əsasən bizdə gələn əziz qonaqlara da sühüllə pişirirlər. Azərbaycanda Avropa İttifaqının maya dəstəyi ilə Slow Food Kovçak layihəsini həyata keçirir. Layihə çərçivəsində biz də çalışırıq ki, pilot bölgələrimizdə Şamaxı, İsmayıllı, Qax, Qəbələ, Şəki bu bölgələrdəki yerli məhsulları, yoxa çıxmaqda olan biomüxtəlifliyi, onlarla bağlı olan adət-ənənələri, qastronomik adətləri, mədəni irsi qoruyub saxlayaq və onu təbliğ edək, dünya ictimaiyyətinə çatdıraq, insanların xəbəri olsun. Qaxac əti ilə bərabər bu dolma hazırlanır. Demək, çimki ət, qaxacın əti də götürülür və əlavə ət də alınır və onun qəşəng ədəvaları zadı vurulur, kəmən vurulur və onda gözəl dadlı dolma olur. Qaxacın xüsusi bir növünü biz orada kəşf elədik, dolma adlandırılan bir növdür. Yerli bir mədəniyyətə aid bir məhsuldur və çox maraqlı bir məhsuluydu. Onun xüsusi qastronomik adət-ənənələri də istifadə edirlər. Fermerlərlə danışdıq bu barədə, məhsul haqqında məlumat əldə etdik və o məhsulu artıq biz Arkoftez, yəni dad gəmisi kataloquna yerləşdiririk ki, bütün dünyanın da belə bir məhsuldan və bu bölgədən xəbəri olsun. Atam düzəldirdi. Mən balaca vaxt, mən də gəlib kömək eləyirdim, tuturdum. Əskərdən mən gələndən sonra atam üçün o şeyləri hamısını tapşırdı mənə, dedik. Elə bil ki, mən düzəltdim ondan sonra evin qaxacları. İndi üçün oğlum düzəldir. O qaxacı da oğlum düzəldib. Burada əsas nöqtə həmin o fermerin hekayəsinin təbliğ olunmasıdır və hekayəsinin insanlara çatdırılmasıdır ki, biz artıq məhsullarda xüsusi qablaşdırma olduğu zaman o hekayələrdən də istifadə edəcəyik. Mən də, ailəm də biomüxtəlifliyə töhfə verməkdən məmnunum.